Rusiyanın Tver şəhərində Müdafiə Nazirliyinin Hava Kosmik Qoşunları Elmi Araşdırma Mərkəzində yanğın baş verib. Bu mərkəzdə S-300 Zenit raket kompleksi hazırlanır və İskəndər raket kompleksi üzərində işlər aparılırmış. Rəsmi mənbələrin verdiyi məlumata görə yanğına səbəb elektrik şəbəkəsində baş vermiş nasazlıq olub. Hadisə nəticəsində bir nəfər ölüb, təxminən 30 nəfər yaralanıb.